Xəbər verdiyimiz kimi, Ağdam rayonunda yaşayan şəhid ailəsi olan Xəzəngül xanımın video müraciətlərini bir neçə dəfə işıqlandırmışıq. Xəzəngül xanımın şikayəti Ağdam rayon xəstəxanasının baş həkimi Ələsgərov Elxan Sədrədin oğlundandır. Şikayətçi şəkər xəstəliyindən əziyyət çəkir. Aparat verilsə də çöpü verilməyib. Baş həkimdən çöp tələb edilsə də o dövlətin çöp vermədiyini bildirir. Hal-hazırda Xəzəngül xanımın həyat yoldaşının qanı bahasına azad olunan torpaqlarda kreslo arxasında oturan baş həkim Ələsgərov Elxan şəhidin ailəsinə hörmətsizlik edir və heç kimdən heç nədən qorxmadığını bildirir. Ailə cənab prezidentdən kömək istəyir. Onu da vurğulayaq ki, Xəzəngül xanımın səhhəti pisləşib. Biz də kanalımız adından şəhidimizin həyat yoldaşı Xəzəngül xanıma şəfa diləyirik və cənab prezidentdən bu qudurğun Ağdamın baş həkimi haqqında tədbir görməyini xahiş edirik. Ümumiyyətcə şikayətinə baxmır. Bir ay müddətdir heç bir dəfə də maraqlanmayıb ki, şəhid ailəsi şikayətlər edib. Necə 6-cı, 7-ci şikayətimizdir ki, biz bunu şikayət edirik, kanallara veririk. Hələ də indiyənə kimi də maraqlanmır. Yaxşı, deyək, bunu deyək, şəkər çöpü yoxdursa, niyə bunun uzisi yoxdur, bunun aparatı yoxdur, bunun rengini yoxdur? Niyə bir dəfə maraqlanmır ki, görüm şəhid ailəsi niyə orada, nə olub ona, nə də bunun şikayəti? Ümumiyyətcə, mən bunu Ağdam xəstəxanasında aparmıram, çünki aparsam da baxası da deyirlər. İndi hal-hazırda anamın təzyiqi də qalxır, şəkər indi çağırmışıq, sestralar azadlar, iynə vurub, şəkərin ölçülər, dərman vermişik. Ondan sonra indi özünə biraz gəlibdir. Anama indi bu dəqiqə hal-hazırda Qurbanov Xəzəngül Qaçay qızına, bu dəqiqə hal-hazırda Ağdam səhiyyəsindən baxan yoxdur, maraqlanan yoxdur. Bizim şikayətimiz elə havada qalıb, mən buradan üzümü tuturam. Dövlət məmurlarına, nazirlərə, deputatlara, baxın, görün ki, bir ay müddətdir ki, şəhid ailəsi şikayət edir, buradan dövlətdən dəstək istəyir, kömək istəyir, hələ də onun şikayətinə baxılmır, heç baxmırlar da, maraqlanmır da. Yəni, bizim sizdən xahişimiz odur ki, Ağdamın baş həkimi Ələsgərov Elxan Sədrəddin oğlunun öz başınalıqlarını mən sizə çəkəm göstərəm, məsuliyyətsizliyini sizə çəkəm göstərəm. Mənim Ağdamın, gələn deyirəm, Ağdamın əgər baş həkimi öz işində laqeyd yanaşmırsa, xahiş edirəm cənab prezidentdən, hörmətli Mehriban xanımdan və cənab nazir Oktay Şirəliyevdən. Sizdən xahiş edirəm ki, baş həkim əgər öz vəzifəsini icra edə bilmirsə, ora bir başqa baş həkim təyin edəsiniz, bizim işlərimizdən maraqlansınlar. Ora bir də Ağdamın, mən burada müraciət edirəm, Ağdamda olan şəkər xəstələrinə, Ağdamda olan xəstələrə, ümumiyyətcə, Ağdam səhiyyəsində gedənlər, sizdən rüşvət istəyənlər, siz də onlardan çək istəyin. Ödəniş çək istəyin. Onlara heç kim sizdən rüşvət istəməyəcək. Mən buradan üzümü tuturam bütün xəstələrə, Ağdam səhiyyəsinə müraciət edən xəstələrə. Hamınıza deyirəm, xahiş edirəm, Ağdam səhiyyəsində malizə və malinə olmaq üçün gedəndə hansı həkim sizdən pul istəsə, siz də onların qabağına şərt qoyun. Deyirəm, siz də biz ödəniş edirik, siz də burada bizə çək verin. Onlar da sizə çək verməyəcək. Çünki orada dövlətin xəstəxanasıdır. Onlar planın, biz şəhid ailələrinin və özüm ikinci quru verirəm. Hələ indiyənə kimi Ağdam xəstəxanasında bir dəfə nə məni mani ediblər, nə mariz ediblər. Özüm də ikinci quru verirəm. Asma xəstəliyi, məndə ümumiyyətcə xəstəliyim çoxdur. 18 dənə xəstəliyim var. Əlimdə mənim 100 dənə epiqrizim var. Hal-hazırda. Epiqrizim gəlib yoxlayana bilərlər, baxana bilərlər. Asmam tutur, erfin vurmasam, sistem keçirməsəm, özümə gələm, onu aldığım 60 manat pensiya ilə o dava dərmanı mən aptekdən alıram. Hələ bir dəfə Ağdamın səhiyyəsində bir dəfə məni, heç bir dəfə maniyə, malizə, heç nə eləməyiblər, nə ki anamı. Bir dəfə eləməyiblər. Sizdən xahiş edirəm, cənab prezident. Tapşırıq verilsin cənab nazir Oktay Şirəliyevə, bizlə maraqlansınlar, hal-hazırda bunun vəziyyəti də pisliyi. Təcrübə qalxır, şəkəri qalxır, böyrəyində daş var, reumatizma bir tərəfdən, ümumiyyətlə, ürəyə xəstəliyi, iki dəfə infarkt keçiribdir, iki dəfə gizli infarkt keçiribdir, hal-hazırda da vəziyyəti pisdir.
Mən buradan xahiş edirəm ki, Ağdam səhiyyəsində baş həkiminin öz başınalarına bir son verilsin. Aparat əlimdə, aparat işləmir, yalandan əlimdə də tutmuşam, içi də boşdur, bunun lentası bax, bunun da içi boşdur, mən neyiniyim, nətər edeyim. Mən haradan alım aparat? Mənim bu imkanım var ki, 60 manat pensiya alınam, mən anama nətər baxım. Anam da özü şəkər xəstəsidir, 2 dəfə infarkt olmuş, qəhrəman anadır, 8 uşaq anasıdır. Biz yenə də xahiş edirik ki, Ağdam səhiyyəsinin baş həkiminə bizə baxmadığı haqda yəni tədbir görürsün, bizim şikayətimizi yerinə yetsinlər. Nəyin ki, bizim bütün şəkər xəstələrinin və bütün səhiyyə gələn xəstələrinə diqqət və qayğı göstərsin. Diqqət və qayğı göstərmir, məsuliyyətsizlik eləyir, maraqlanmır. Edən xəstələrə hamınıza deyirəm, xahiş edirəm, Ağdam səhiyyəsində müalicə və müayinə olmaq üçün gedəndə hansı həkim sizdən pul istəsə, siz də onların qabağına şərt qoyun, deyin siz də biz ödəniş edirik, siz də burada bizə çek verin. Onlar da sizə çek verməyəcək. Çünki orada dövlətin xəstəxanasıdır, onlar öz başına sizdən pul istəyəcək. Ümumiyyətcə, sizdən kimsə Ağdam xəstəxanasında pul istəyərlərsə, sizdən xahişim odur ki, siz də onlardan çek və qəbz tələb edin. Yəni, mənim buradan xahişim, yenə də cənab prezidentədir ki, cənab prezident, biz şəhid ailələrini o qədər belə bezdiriblər ki, biz şəhid ailələrini o qədər Elxan həkim, Ağdam səhiyyəsinin baş həkimi Ələsiyorov Elxan bizi məcbur elədi ki, bununla bir aydır ki, məcbur edir ki, biz şikayət edək. Bizim şikayətimizə baxmır, sizdən xahiş edirəm ki, devlət orqanlarından, mən buradan müraciət edirəm Ağdamın, Ağdam rayonu quzanlının, yəni Ağdam yoxdur, yəni quzanlının icra batısından. Mən onunla təzə qərifdir, yəni mən onunla müraciət edirəm ki, sizdən xahiş edirəm ki, Ələsgərov Elxan, Sədrəddin oğlunun bu öz başınalıqlarına bir son verəsiniz. Siz də bizdən maraqlanasınız, görə bu şəhid ailəsinin dərdi nədir, maraqlanaq görə bunun nədir, şikayəti sizdən artıq dərəcədə xahiş edirəm, indi siz təzə gəlmişsiniz, Ələsgərov Elxanın öz başınalıqlarını bilmirsiniz, indi mən də buradan işlandıram ki, cənab bahçı, siz də bizdən maraqlanın, bizim şikayətimizi dinləyin və cənab prezident etimad edib, cənab nazir Oqtay Şirəli ilə və ki, yəni səhiyyəni bütün xalqa, millətimizə ümumiyyətcə nəinki şəhid ailəsi, nəinki mülkü vətəndaş, Azərbaycan xalqına xidmət eləmək. Cənab nazir də etimad edib Ələsgərov Elxanı Ağdamın baş həkimi qoyubdu, amma Ağdamın baş həkimi Ələsgərov Elxan Sədrəddin oğlu ümumiyyətcə heç bir cənab nazirin etimadlarını doğrultmur. Öz mənafiə üçün oturub orada, heç bir şəhid ailələrindən maraqlanmır. Mən yenə də xahiş edirəm ki, nəinki bizə bütün nə qədər şəkər xəstələrinin vaxtı-vaxtında dərmanları verilsin, iynəsi verilsin, aparatları verilsin, bizlə maraqlansınlar. Bütün vətəndaşların hamısından sizdən xahiş olunur, maraqlanır. O qədər öz başarılıb gedir ki, Ağdam səhiyyəsində, yəni baş həkimində. O qədər öz başarılıb ki, hələ də inləyənə kimi bizlə maraqlanmır ki, görək Qurbanov Xəzəlyür Qaçaydısı, görək Bərdar ayında 866 nömrəli qəsəbədə şikayət edir. Dəfələndən bundan 7-ci çıxışımızdır, 8-ci çıxışdır, verdiyi.